Sentyabrın 18-də Müsavat Partiyası Məhsul stadionunda miting keçirib. Mitingin keçirilməsində əsas məqsəd ölkədəki ağır duruma, eləcə də sentyabrın 26-sında keçirilməsi gözlənilən konstitusiya dəyişiklikləri ilə bağlı referenduma etirazdır. Miting elan olunan vaxtdan bir qədər gec başlayıb. Təşkilatçılar yubanmanı iştirakçıların meydana girişində yaradılan maneə ilə izah ediblər. Yaşasın Respublika, Cumhuriyyəti biz qurduq, biz də yaşadacaq. Əllərində digər şüarlar qaldıran iştirakçılar meydanda öz yerlərini tutandan sonra miting başlayıb. Xalqın həyat səviyyəsi bankların kredit girovuna çevrilib. Müsavat Partiyasının keçmiş başqanı İsa Qəmbər öz çıxışında belə deyib. O siyasi məhbuslardan, ölkədəki iqtisadi durumdan, qarşıdan gələn referendumdan da danışıb. Bugün işsizlik, maaşların, pensiyaların aşağı olması, ləngidilməsi, xalqın əksər nümayəndələrinin, hakimiyyətin banklarının kredit girovuna çevrilməsi, bugün insanlarımızın kütləvi şəkildə həm iqtisadi hüquqlarının, mülkiyyət hüquqlarının, həm siyasi hüquqlarının, azadlıqlarının pozulması biabırçı bir səviyyədə normaya çevrilibdir. Bugün yüzlərlə insan siyasi səbəblərdən, başqa səbəblərdən zindanlara atılır. Bütün bu problemlərin, bütün bu ağır vəziyyətin səbəbkarı Əliyev rejimidir, İlham Əliyevdir. Digər çıxışçılar da referendum Azərbaycan qanunvericiliyinə zidd, monarxiyaya keçid kimi dəyərləndiriblər. Bu siyasətin sonu yoxdur. Vaxtilə pullarınızı Azərbaycan manatında saxlayın deyə xaricilərə məsləhət görən Azərbaycan dövlətinin başçısı indi manatın məzənnəsinin hər gün düşməsini qoruyub saxlaya bilmir. Neftin qiymətinin düşməsini Azərbaycan hiss etməyəcək ifadəsinin müəllifi bugün neftin qiymətinin düşməsi ilə əlaqədar olaraq Azərbaycanı bürüyən bu maliyyə böhranı, bu iqtisadi böhranın qarşısında almaqda acizdir. Eyni vəziyyət siyasətdə də baş verəcək. Rüşvəti həyat tərzi seçmiş, monarxiya qurmaq istəyən, ədalətsiz məhkəmə quran, monopoliya sistemi quran bir sistemlə vuruşacaq. Digər tərəfdə ədalət istəyən, azad iqtisadiyyat istəyən, dövlət universitetlərinin pulsuz olmasını istəyən, səhiyyənin şəffaf və gözəl olmasını istəyən insanların savaşı olacaq. Əgər siz övladınızın gələcəyini düşünürsünüzsə, övladınızın təhsilini düşünürsünüzsə, 26 sentyabr monarxiya yoxdur. Azərbaycan hakimiyyəti və İlham Əliyev şəxsən 2018-ci ildə prezident seçkisinə getmək istəmir. Çünki Azərbaycan büdcəsi dağıdılıb, talan edilib. Bugün banklarda bank əməliyyatları dayandırılıb hamısı. Azərbaycan xalqının faciəli günləri, daha faciəli günləri 2017-ci ildən, 2017-ci ilin yanvarından artan sürətlə başlayacaq və belə bir şəraitdə Azərbaycan xalqı ilə üz-üzə gələcəyini bildiyi üçün bugün hakimiyyət dəyişikliyinə, konstitusiya dəyişikliyinə gedirlər. Məsələnin kökündə budur. Hakimiyyəti bir əldə cəmləşdirmək istəyir. İlham Əliyev öz kadrlarına belə etibar eləmir. İndiki konstitusiyaya görə prezidentin səlahiyyətlərinin prezident hakimiyyətdə olmağı Hüquqşünas Osman Kazımovun çıxışından sonra işıqlar sönüb, mitingin təşkilatçıları bildiriblər ki, hakimiyyət bunu bilərəkdən eləyir ki, azad söz eşidilməsin. İşıq söndürməklərinə baxmayaraq bu xalq meydana gəldi. Müsavatın bugünkü mitingi sərbəst toplaşma haqqında qanuna və seçki məcəlləsinə uyğun deyildi. Çünki orada çıxış edənlər həm referenduma toxundular, həm də digər şəxslərin hüquq və azadlıqlarını pozdular. Bunu isə APAY açıqlamasında Yeni Azərbaycan Partiyasının icra katibinin müavini deputat Siyavuş Novruzov bildirib. Əlavə edib ki, mitingə gələn çox az sayda adam miting təşkilatçılarının yaxınları olub. Müsavat Partiyası isə hələ mitingə başlayanda elan eləmişdi ki, Müsavat Partiyasının rayon təşkilatlarının bir çox fəallarını polis saxlayıb. Saxlananlar arasında Salyan, Neftçala, Tərtər rayon təşkilatlarının fəalları var. Hüquq mühafizə orqanları bu haqda hər hansı açıqlama verməyiblər.
Bakı şəhər Baş Polis İdarəsinin Müsavat Partiyasının keçirdiyi mitinqlə bağlı açıqlamasında ictimai asayişin pozulmadığı, mitinqə hardasa 500 nəfərin gəldiyi bildirilir. Müsavat Partiyasının keçirdiyi mitinqin qətnaməsində sentyabrın 26-sında keçiriləcək referendumun ləğv olunması, islahatların keçirilməsi, Qarabağın azad olunması, əhalinin rifahı istiqamətində tədbirlərin gerçəkləşdirilməsi və siyasi məhbusların azad olunması tələb edilib.